Azərbaycan ordusunun hərbi qulluqçusu Ayxan Cəmalzadə Kəlbəcərdə minaya düşərək xəsarət alıb. Hadisə ötən gün Kəlbəcərin Ağcakənd kəndi istiqamətində baş verib. Zərər çəkən hərbiçi hospitala yerləşdirilib. Baş prokurorluğu mətbuat xidmətindən bildirilib ki, faktla bağlı Kəlbəcər rayon hərbi prokurorluğunda milli, irqi, dini, ədavət və ya düşmənçilik niyyəti ilə adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb.